Salam əleykum. Bu günlərimdə yeni bir bütünlütkə gətirmişəm quraşdırmağa. Köhnə bütünlütkə idi, qazanı yanıb deşilmişdi, sıradan çıxmışdı. Çox keyfiyyətli bütünlütkadır. Bunun içinin qazanının stenkası, turbaları qalın, qazan stenkası qalın mis. Bu çox məsləhətli bir bütünlütkadır. Kimə də bütünlütka xarab oldu, təmir işi, yeni bütünlütka alıb quraşdırmaq lazım oldu və yaxud yeni məsləhətli bütünlütka hansıdır, bu barədə məsləhət almaq istəsə, profildə də nömrəm var, əlaqə saxlasın. Bir yerdə ən keyfiyyətli bir bütünlütka alıb, gətirib quraşdıraq. Düştüm elə dərdə qəmə, dərdim.